Müdafiə Nazirliyindən bir məlumat var. Həmin məlumatı da sizinlə bölüşmək istəyirəm. Müdafiə Nazirinin 2024-cü il üçün təsdiq etdiyi plana uyğun olaraq Azərbaycan ordusunun mühəndis istehkam bölmələri ilə döyüş hazırlığı üzrə məşğələlər keçirilir. Keçirilən məşğələlər zamanı istehkamçılar silahlanmada olan müasir mühəndis avadanlıqlarından istifadə eləməklə nəqliyyat vasitəsinə yerləşdirilmiş partlayıcı qurğunun aşkar olunması, zərərsizləşdirilməsi üzrə tapşırıqları vəfəqiyyətlə yerinə yetiriblər. Mühəndis təminatı yerinə yetirən bölmələrin şəxsi heyəti ilə keçirilən məşğələlərin əsas məqsədi peşəkarlıq səviyyəsinin və döyüşə hazır olma vəziyyətinin daha da artırılmasıdır. Müdafiə Nazirliyinin məlumatında belə deyilir.